Özün təqdim elə. Salam. Mən Ələkbərova Nuray, mehman qızı. Çox güldür. Ələkbərova Nuray, mehman qızı, Toruz rayon, Qovlar şəhər. Sən Salim Məktəbinə şagirdisən? Sovet Kazımov adına tam orta məktəbdən 9 testini şəhət etmişəm. Çox güzəl. Əlindəki jurnal bizim qeydiyyətimizdə xüsus buraxılışı olan jurnaldır. Biz daha səni təbrik edirik. Arz edirik ən yüksəklərə, layiqəm və sən vətənimizin hər zaman başında ucudəsən. Biz bir müddət əvvəl sizin məktəbə gəlmişdik. Qavaçı şagirdləri, əlaçılar, şeir deyənlər, şeir yazanlar adları götürmüşdük. Onlardan bir də sən təbrik edirik. Ondan da yüksəklərə, layiqəm və sən. Qeydiyyətimiz çəkilişimiz vasitəsilə sənin haqqını geniş şəkildə veriliş hazırlayacağıq. Onu bütün respublikaya göstərəcəyik. Və inşallah Qoy Respublikanın bütün hər yerində görsünlər ki, bizim belə bir istedadlı şagirdimiz var. Ələkbər olan Nuray, mehman qıza. Qoçaq bala, hal-hazırda sən sənətdə oxursan? 9-da. 9-da. Gələcəkdə inşallah hansı sənətin peşəyə sahib olmaq istəyirsən? Aktyor, yəni incəsənət. İnşallah, arzu edirik ki, gələcəkdə ən yüksək balla sürəyin istədiyi ali məktəbə qəbul olasan və həm məktəbimizin, həm valideynlərin başına ucu edəsən. Sənin qabaqçı şagird kimi yetişməyində ən çox əziyyəti olan valideyn müəllimlər hansılardır? Mənim ilk sinif rəhbərim olan Gülmürə müəlliməm, Şərafət müəlliməm, mənim Rəzət müəlliməm, Kifayət müəllimi, Dil Ədəbiyyat müəlliməsi mənim daha yaxşı oxumaqda onların əməyi olur. Çox gözəl, bir daha təbrik edirik. O gün olsun ki, ən yüksəklərə layiq görəsən, həmişə vətənimizin başını ucudəsən. Biz bilirik ki, müəllimlərdən əlavə sizin yaxşı vətəndaş kimi yetişməyinizdə ən çox əziyyəti olan sizin valideynlərinizdir. İstəyirəm valideynlərin haqqında danışaq. Atanın adı nədir? Mehman Ələkbərova. Hansı sahədə çalışır? Dəmir yolu işçisi. Dəmir yolu işçisi, çox güzel. Ananın adı nədir? Tərlan Aslanov. Hansı sahədə çalışır? Evdə. Neçə qardaş bacısınız? Məndən böyük bir bacı, bir qardaşım var. Onlar neçə sinif oxuyurlar? Onlar məktəb bitiriblər. Hansı sahədə çalışırlar mı? Qardaşım Toluz Gənclər Evində idealist işləyir, bacım isə işləyir. İnşallah uğurlarım bol olsun, maliyyətlərim bol olsun, hər zaman vətənimizin başına ucudəsən. Biz Çağdaş Təhsil Komandası olaraq sizi təbrik edirik. Bizim redaksiyamız tərəfindən onlayn dərslərində yaxşı iştirak elədiyinə görə, məktəbdən nümunəvi şagird olduğuna görə Ələkbərova Nuray, mehman qızı bizim redaksiyamız tərəfindən fəxrlə təltif olunur. Bir daha təbrik edirik, həmişə vətənimizin başına ucudəsin. Uğurlarım bol olsun. Bir daha təbrik edirəm. Hər bir atanın, ananın, ən böyük arzusu balalarının gözəl günlərini görməkdir. Uğurları bol olsun. Biz mehman müəllimlə bağlı maraqlanmışıq. Bilirik gözəl ailə başçısıdır. Övladlarının təhsil alması üçün, onların böyük proje çatması üçün əllərindən gələn əsirgəməyə valideynlərindən biridir. Uğurların bol olsun. Bizim Nuray balamıza nə arzulursun hanım? Əvvəla təşəkkür edirəm ki, gəlib çatış aparsın. Təşəkkür edirəm. İkinci, Nuray'ın yaxşı oxumağına görə fəxr edirəm Nuray'la. Arzu edirəm ki, yüksək bal toplayıb, yaxşı ürək istəyən bir məktəbə qəbul olunsun. İnşallah. Arzularınıza inşallah çatasınız. Sizə də təşəkkür edirəm. Minnətdarım, sağ olun. Hər bir ananın da ən böyük arzusu övladının gözəl günlərini görməkdir. Sizin adınız nə idi anası? Tərlan. Tərlan xanım. Tərlan xanım, nə arzu edirsiniz bizim gözəl? Mən də arzu edirəm ki, qızım oxusun, istədiyi nailiyyətləri əldə eləsin, xoşbəxt olsun. Sizə də çox sağ olun deyirəm. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. O gün olsun ki, ən yüksək bal toplasın. İnşallah. Ali məktəbə qəbul olsun. Bizə gələk gözəl çək. Xuduzadə Hüseyin Möhübbətoğlu. Çox gözəl. Xuduzadə Hüseyin Möhübbətoğlu. Füzuli rayon 2 nömrəli kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Həmişə vətənimizin başına ucu edəsən. Biz Çağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəbinizə gəlmişdik. Məktəbinizə qabaqcıl şagirdlərin adlarını götürmüşdük. O cümlədən sizin adınızı götürmüşük. Və sizin adınızı bu qəzetimizin xüsusi buraxılışı olan jurnalda vermişik. Təbrik edirəm. Arzu edirəm ki, ən yüksəklərə layiq görəsən və vətənimizin başına ucu edəsən. Belə bu xuduzadə Hüseyin Çağdaş Təhsil Qəzetinin xüsusi buraxılışı olan jurnalda sizin haqqında vermişik. İndi gəlmişik ki, sizin haqqında geniş şəkildə çəkiliş edək və işıqlandıraq, qoy görsünlər ki, bizim belə bir qoçaq şagirdimiz var, tələbəmiz var. Təbrik edirəm. Qoçaq bala, al-azdan sən sinifdə oxuyursan? 4. 4-cü sinifdə. Sənin ən sevimli müəllimlərin hansılardır? Zeynəb müəllim, sonra...
Bizim bu çəkilişimiz vasitəsilə başda məktəbimizin direktoru, o cümlədən Zeynəb müəlliməsinin rəhbərimizin öz adımızdan dərin təşəkkürünü bildirir, sağ ol deyirik. Gələcəkdə böyüyəndə hansı sənətin peşən sahibi olmalısınız? Polis. Polis olmalısınız, ay maşallah. İnşallah arz edirik, gələcəkdə ən yüksək bal toplayasan, polis akademiyasına qəbul olasan və polis olasan və vətənimizin başını uz edəsən. Gözəl bala, sən bizim Hüseyin balamızın bacısısan, eləmi? Adı nədir sənin? Bəsdir. Sən neçə sənətə oxuyursan? İkinci. İkinci. Sən böyüyəndə hansı sənətin peşən sahibi olmalısınız? Həkim. Həkim olmalısınız, inşallah. Arzuluyum hər ikiniz də vətənimizə layiqli vətəndaş olasınız və vətənimizin dəyərli vətəndaşlarından biri olasınız. Və biz bilirik ki, məktəbimizdə sizə dərs keçən, sizə elmin sirrlərini öyrədən müəllimlərlə bərabər sizin yaxşı vətəndaş kimi yetişməyinizdə, təhsil almanızda ən çox rolu olan sizin valideynlərinizdir. Ona görə istəyərəm valideynləriniz haqqında danışaq. Xuduyev Möhbət sizin atanızdır, düzdürmü? Bəli. Hansı sahədə çalışır? Heç. Kənd təsərrüfatına məşğuldur. Və gecə gündüz əllərinin qabarı ilə əziyyət çəkir, sizi böyüdüyüb boya başa çatdırır. Sizi vətəndaş kimi yetişməyiniz üçün əlinə gələni əsirgəmir. Ona görə də atanıza da sağ ol deyirəm. Neçə qardaş bacısınız? İki. Bir bacı yox, bir qardaş. Bir qardaş, hə. İnşallah siz də valideynlərinizin başını uz edəsiniz. Yaxşı, səhərə qədər beşik başında Lalə deyən ananızın adı nədir? Şahanə. Şahanə xanım. Evdar xanımdır. Evdar xanımdır, eləmi? İnşallah ananızın da, atanızın da başını uz edərsiniz. İnşallah gələcəkdə ən yüksək bal toplayarsınız, ali məktəbə qəbul olarsınız və vətənimizin başını uz edərsiniz. Məlum, hər bir atanın, ananın ən böyük arzusu balalarının gözəl günlərini görməkdir. Təbrik edirik, uğurlar bol olsun, maliyyətləri bol olsun, vətənimizin dəyərli vətəndaşları olsunlar. Çox sağ olun, Məli. Nə arzuluyorsunuz bizim qoçaq balamıza? Mən bir valideyn kimi onu arzuluyuram ki, həmişə dərslərin yaxşı oxusunlar, vətənimiz üçün, xalqımız üçün, dövlətimiz üçün yaxşı belə vətənpərvər insanlar olsunlar. İnşallah uğurlar bol olsun, nailiyyətləri bol olsun, vətənimizin hər zaman başını uz edəsinlər. Təşəkkürlər, təbrik edirik. Biz bilirik, mükətdən maraqlanmışıq, məktəbdən maraqlanmışıq, siz gözəl ailə başçısınız. Övladlarınızın, hər iki övladınızın yaxşı təhsil alması üçün, gələcəkdə vətənpərvər ruhda böyüməsi üçün əlinizdən gələni əsirgəmirsiniz gecə gündüz. Və ona görə sizə də bir vətənpərvər insan kimi təşəkkür edirik. Bir yaxşı ata kimi təşəkkür edirik, minnətdarlıq bildiririk. O gün olsun ki, onlar təkcə sizin deyil, həm də Füzuli rayonunun, o cümlədən Azərbaycanımızın başını uz edəsinlər. Amin. Azərbaycanımızın başını yüksəklərə qaldırsınlar. Uğurlar bol olsun. Təşəkkürlər. Amin. Çox sağ olun. İstəklərinə canınız sağ eləsin. Həmişə belə bu fəal uşaqları çəkəsiniz, işıqlandırasınız. Xalqımız, elimiz, obamız da belə uşaqları tanısınlar. Təşəkkürlər. Minnətdarlıq, sağ olun. Uğurlar bol olsun. Sağ olun. Gözəl bala, sənin adın nədir? Ramazanlı Ayşə Rəşad qızı. Bizə xoş gəlmirsən deyirsən mi? Biz də sənə xoş gəlmirsən deyirik, təbrik edirik. O gün olsun ki, ən yüksəklərə layiq görəsən, vətənimizin başını uz edəsən. Bala, sənin adın nədir? Ramazanlı Ayşə. Ramazanlı Ayşə Rəşad qızı. Demək, Bərdə şəhər 5 saat tam orta məktəbin 1-ci sinif şagirdi. Gözəl bala, qəşəng şey deyə bilərsən mi bizə? De görüm şeyi. Bu
bu yüksəkli bayrağı gözümün sığdı, azahlı yaşında doğancı quşağıdır. Çox gözəl, çox. İstindəki ayıldı, gəlir mənim xoşuma, ayrıya mən gəlir, ulduz onu qaşına. Çox gözəl, gözəl bala, biz daha səni təbrik edirik. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Bak, biz bilirik, siz müəllimlərinizlə maraqlanmışsınız. Ən çox sevdiyin müəllim hansı müəllimdir? Ən çox sevdiyin... Əsmər müəllimədir. Çox gözəl. Əsmər müəllimə də bizdən buradan öz adımızdan dərin təşəkkürünü bildiririk, sağ ol deyirik. O gün olsun ki, ən yüksək adlara layiq görürsün, həmşə vətənimizin başını uz eləsin. Həm müəlliminiz də başımızı uz eləsin, həm sən də, şagirdlər də bizim başımızı uz eləyəsiniz. Uğurların bol olsun, gözəl valla. Həm şəhər vətənimizin başına uz eləyəsən. Təşəkkürlər. Axı, deyirdin. Təbrik edirik hər birinizi. Uğurları bol olsun, nəvənizin, nailiyyətlər çox olsun. O gün olsun ki, ali məktəbə qəbul olsun. Hər bir nənənin, babanın ən böyük arzusu övladının və nəvələrinin gözəl günlərini görməkdir. Təbrik edirik. Biz birinci növbədə sizə dərin təşəkkürünü bildiririk ki, siz o cür övlad böyütmüsünüz ki, Azərbaycanımızda Qarabağ müharibəsində, istər aprel döyüşlərində bizlər üçün canını qurban verməyi istəyən insanlardan biridir. Yəni, əsil vətənpərvər və vətəndaşdır. Ona görə də bizim qazi qardaşımız, Rəşad qardaşımıza uğurlar diləyirik, gələcək həyatında inşallah nailiyyətlər diləyirik. O gün olsun ki, övladlarının həmişə uğur və nailiyyətlərini eşitsin. Təşəkkürümüz bildirik. Və amma onun da övladı, bizim gözəl balamız, Ayşə balamız, Ramazanlı Ayşə balamız üçün biz bugünkü gündə gəlmişik. İstəyirəm ki, onun haqqında danışaq. Birinci baba, sizin adınız nədir? Ramazanov Nüsrət. Ramazanov Nüsrət baba. Bəli. Çox gözəl. Baba, öz nəvənizdə nə arzulursunuz və nəvələrinizdə nə arzulursunuz? Valla, arzuluyuram ki, böyük qız olsun, gələcəyi geçsin, ali məktəbə girsin, xoşbəxt olsun. Ümumiyyətlə, bütün balalarımız, Azərbaycan qızlarımız. İnşallah. Maliyyətləri böyük olsun. Həmişə sülh olsun. Ali məktəbə qəbul olsun. Heç kim istəməz olsun. Ali məktəbə qəbul olsun, biz də gələk gələn çəkiş tərəfərə. Bir də ataların bir sözü var, deyib, nəvə baladan şirindir. Çünki öz balalarımızı görməmişik, orada-burada işdə olmuşuq. Amma nəvələrimiz saat-saat böyüdükcə bütün hərəkətlərini görürük. Ona görə atalar deyib ki, nəvə baladan şirindir. Çox güzel, minnətdar, təşəkkür edirik. Allah sağ olun, çox sağ ol, gəldim. Bir daha sizə də dərin təşəkkürümü bildirirəm, sağ ol deyirəm. Biz bilirik ki, Rəşad qardaşımızdan, siz anasınız, sizin əllərinizdən öpürük. Ona görə sağ ol deyirik ki, o cür övladlar böyüdürsünüz. Və o cümlədən də özünüz də səhiyyə sahəsində işləyirsiniz və səhiyyə sahəsində işlədiyiniz müddətdə müharibə vaxtında, döyüşlər zamanı siz evdə oturub yemək pişirmədiniz və o cümlədən siz hərbiçilərimizə xidmət etdiniz. Ona görə də adiyyəti olan qurumlardan müxtəlif fərmanlar almışsınız. Sizə həm bir ana kimi, həm bir Azərbaycanlı kimi öz dərin təşəkkürümüzü bildiririk. Amma bugünkü gündə bura gəlməyimizin səbəbkarı bizim balaca Ayşə balamızdır. Və istəyərəm ki, bir nənə kimi özü təqdim edəsiniz və öz ürək sözlərini deyəsiniz. Əvvəla, gəldiyinizə görə təşəkkür edirəm. Mən Ayşənin, Ramazanlı Ayşənin nənəsi Natilla xanım. Əvvəla, birinci növbədə torpaqlarımızın azadlığı uğrunda canını verən şəhidlərimizə Allahdan rəhmət diləyirik, qazilərimizə can sağlığı veririk. Çünki bugün bizim bu gül balalarımızın, bu gül xoşbəxt həyatda yaşamağının, öz təhsillərini bu cür davam elətdirməklərinin əsl səbəbkarı o şəhidlərimiz, o qazilərimiz, o vətən oğlanlarımızdır və başda Ali Baş Komandanımız olmaq şərtilə. İkinci, çox şükür ki, bu günlər bizə qismət olubdur. Allah bütün valideynlərə qismət eləsin, nəvələrinin xoş günlərini görsünlər. Ayşə də inşallah bizim üzümüzü ağ eləyər, yaxşı balalardan olar, yaxşı, hələ ki yaxşı oxuyur, məktəbdə nümunəvidir. Yaxşı əl qabiliyyətləri var, rəsim çəkməyi var. Təşəkkürlər. Mənim isə ay anamız, neçə nəvəniz var? Mənim əslində 7 nəvəm var. Allah saxlasın. Çox sağ olun. O gün olsun, o biri nəvələrinizdə uğurlar, nailiyyətlər olsun. Biz gələk gözəl çəkişlərə bax. Təbrik edirik. Nailiyyətlər sağ olsun. Çox sağ olun. Çox sağ olun. Thank you.
Özü təqdim elə qoçaq bala. Həsənova Simuzər Vüsal qızı. Həsənova Simuzər Vüsal qızı, demək Ağcabədi rayonu Aran qəsəbə tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bir çağdaş təhsil komandası olaraq bu gün sizin ünvanınızda qonağıq. Uğurların bol olsun. Bax, bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə, valideynlərinə deyə bilərsən? Onlara təşəkkür edirsən. Çox sağ olsun. Biz də sənə sağ ol deyirik, təşəkkür edirik, minnətdarlıq bildiririk. İnşallah bundan da yüksək adlara layiq gələrsən, vətənimizin başını uz edərsən. Adın fəmlə nədir, qoçaq balamız? Mehdiyev. Mehdiyev kim? Cahandar. Mehdiyev, Cahandar, Elçin oğlu. Bərdə şəhər 5 saat tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Arzu edirik ki, ən yüksək adlara layiq görürsən, vətənimizin başına uc edəsən. Qoçaq balamız, məktəbdə ən çox sevdiyin müəllim hansı müəllimdir? Sizin rəhbəri kimdir? Gülmarəm. Öz müəllimim. Gülmarəm müəllim, hələ mi? Gülmarəm müəllim sizin haqqınızda çox gözəl sözlər deyir və sizi çox istədim deyir. İnşallah arzu edirik ki, təkcə Gülmarəm müəllimin deyil, bütün məktəb kollektivini, başda Teymur müəllim olmaqla məktəbin başını hər zaman uz edəsən. Gələcəkdə inşallah hansı sənətli peşəyə sahib olmaq istəyirsən? Böyüyəndə kim olmaq istəyirsən? Polis. Polis olmaq istəyirsən. İnşallah arzu edirik gələcəkdə polis olasan və vətənimizin başını uz edəsən və hər zaman qanun keşiyində olasan. Biz də sizin başda atanız Elçin bəy olmaqla, valideynləriniz, nənəniz, babanız başda olmaqla onların hər birinə İnşallah göz dolusu versin sizi və o gün olsun ki, onların başını uc edəsiniz və həm də vətənimizin başını uc edəsiniz. Təşəkkürlər, təbrik edirik, uğurlarım bol olsun, qoçaq balamız. Özün təqdim elə qoçaq bala. Əlizadə İzzət Bəxtiyaroğlu. Çox gözəl. Əlizadə İzzət Bəxtiyaroğlu. Bərdə şəhər 5 saat tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik, uğurların bol olsun, çağdaş təhsil komandası hər zaman sənin nailiyyətlərini işıqlandırsın. Qoçaq bala, məktəbdə ən çox sevdiyin müəllim hansı müəllimdir? Gülnarə müəllim. Gülnarə müəllim, çox gözəl. Gələcəkdə böyüyəndə hansı peşən sahib olmaq istəyir? Polis deyil. İnşallah, arzu edirik gələcəkdə polis olasan və Azərbaycanın qanunlarını hər yerdə qoruyasan. Bax, sən müəllimlərlə bərabər sənin yaxşı təhsil almaq üçün, vətəndaş kimi böyümək üçün ən çox əziyyət çəkən sənin valideynlərindir. Atadır, anadır, nənədir, babadır, onlara da öz adımızdan dərin təşəkkürümü bildirir. Atanın adı nədir? Bəxtiyar. Və ananın? Sürfiyyət. Atan nə işlə məşğuldur? Kindir zavud. Və öz əllərinin əziyyəti ilə babanı işləyir və sizi böyüdüyü boya başa çatdırmaq üçün. İnşallah çağdaş təhsil komandası olaraq sənə gələcək təhsilində uğurlar diləyirik. Bir, gözəl bala, adın nədir sənin? Əlizadə Ayan. Əlizadə Ayan, kim qızı? Rəşad qızı. Rəşad qızı. Əlizadə Ayan, Rəşad qızı. Bərdə şəhər 5 saat tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Arzu edirik ki, ən yüksək adlara layiq görüləsən, həmişə vətənimizin başına uc edəsən. Qoçaq bala, gələcəkdə inşallah böyüyəndə hansı sənətin peşəyə sahib olacaqsan? Kim olmaq istəyirsən gələcəkdə? Müəllim? Həkim. Həkim. İnşallah arzu edirik ki, gələcəkdə ən yüksək balla tibb universitetinə qəbul olasan və inşallah Azərbaycanımızın dövlətinə, əhalisinə gözəl xidmət edəsən. Sənin ən çox sevdiyin müəllim kimdir? Minayə müəllimə. Minayə müəllimə. Burada bizim çəkilişimiz vasitəsilə Minayə müəllimə nə deyə bilərsən? Təşəkkür edirsən mi? Təşəkkür edərik. Biz də sənə təşəkkür edirik. Sənin valideynlərinə, müəllimlərinə dərin təşəkkürümüzü bildiririk. Sənin təhsil almağında, vətəndaş kimi böyüməyində ən çox əziyyət olan sənin valideynlərindir. Atadır, anadır, nənədir, babadır. Onların hər birinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk.